Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bakı Hərbi Məhkəməsində 1-ci Qarabağ müharibəsində azərbaycanlı əsirlərə işgəncə vermiş və digər cinayətlər törətmiş erməni yaraqlıları Mkrtiçyan Lyudvik Mkrtçoviç və Xosroviyan Alyosha Aramaysoviçin cinayət işi üzrə məhkəmə prosesi başlayıb. Yasamal rayon məhkəməsinin inzibati binasında Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən prosesdə ittiham aktı elan olunub. İttihama münasibət bildirən müttəhimlər özlərini qismən təqsirli biliblər. Prokuror bildirib ki, ibtidai istintaqda ifadə verən zərər çəkmişlərin ifadələri təsdiqlənib. Zərər çəkmişlərin ifadələri Şuşa şəhərindəki həbsxanada yoxlanılıb və sübutlar ifadələrlə düz gəlib. Prosesdə təqsirləndirilən şəxslərə sərbəst ifadə vermək təklif edilsə də, onlar indiki mərhələdə susmaq hüququndan istifadə edib. Bildiriblər ki, zərər çəkmiş şəxslər dindiriləndən sonra ifadə verəcəklər. Daha sonra zərər çəkmiş şəxslər dinlənilib. Proses iyunun 16-sında davam edəcək. İqtisadiyyat Naziri Mikhail Jabbarov İsrailin Xarici İşlər Nazirliyinin MDB və Asiya ölkələri üzrə İqtisadiyyat Departamentinin direktoru Mikhail Lotemlə görüşüb. Bu barədə İqtisadiyyat Nazirliyi məlumat yayıb. Görüşdə Azərbaycan-İsrail uğurlu iqtisadi əməkdaşlığı, Azərbaycan iqtisadiyyatının müxtəlif sahələrində İsrail şirkətlərinin fəaliyyəti vurğulanıb. Qeyd edilib ki, iqtisadi əlaqələrin inkişafında Azərbaycan Respublikası hökuməti ilə İsrail dövləti hökuməti arasında birgə komissiyanın İsrail-Azərbaycan Ticaret və Sənaye Palatasının fəaliyyəti önəmlidir. İsrailin Xarici İşlər Nazirliyinin MDB və Asiya ölkələri üzrə İqtisadiyyat Departamentinin direktoru Mikhail Lotem ölkəmiz arasında əlaqələrin genişlənməsinin əhəmiyyətini qeyd edib. İsrail şirkətlərinin azad olunmuş ərazilərimizin bərpasında iştirak etməkdə maraqlı olduğunu diqqətə çatdırıb. İsrailin Azərbaycandakı səfiri George Dickin də iştirak etdiyi görüşdə ikitərəfli iqtisadi tərəfdaşlığın inkişafı və qarşılıqlı maraq doğuran məsələlər barədə müzakirələr aparılıb. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Milli Məclisin Azərbaycan-Türkiyə Parlamentlərarası Dostluq Qrupunun sədri Əhliman Əmraslanovun başçılıq etdiyi nümayəndə heyəti ilə görüşüb. Bu barədə Türkiyə Prezident Administrasiyasının Twitter hesabında məlumat verilib. Məlumatda bildirilib ki, Prezident Ərdoğan Azərbaycan Milli Məclisi Türkiyə-Azərbaycan Dostluq Qrupu heyəti ilə Türkiyə Böyük Millət Məclisində bir araya gəlib. Rusiyada erməni məhkəmə icraçılarını güllələyərək qətlə yetirib. Rusiyanın Soçi şəhərində 61 yaşlı erməni Vardan Koçyan məhkəmə icraçılarına odlu silahdan atəş açıb. Xarici kütləvi informasiya vasitələrində verilən məlumata görə, Koçyanla onun Qaraş kooperativindəki qanunsuz tikilmiş mağazanı sökməyə gələn məhkəmə icraçıları arasında mübahisə düşüb. Nəticədə Koçyan odlu silahdan atəş açaraq 35 yaşlı Andronik Makavisyan və 36 yaşlı Andronik Makivasyan və 36 yaşlı Albert Ayvasyanı öldürüb. Koçyanın atəş açdığı məhkəmə icraçılarının sayının 3 nəfər olduğu, lakin bir nəfərin qaçaraq həyatını qurtardığı bildirilib. Koçyan polis tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Prezident Rəcəb Tayyib Ərdoğan Şuşaya səfər edəcək. Bu barədə o özü məlumat verib. Brüsseldəki proqramımızdan sonra Bakıda İlham Əliyev qardaşımızın qonağı olacaq. Oradan Şuşaya gedəcək. İşğaldan azad edilən ərazilərdən biri olan Şuşaya ailəvi gedərək həm rəsmi görüşlər, həm də müxtəlif ziyarətlər keçirəcək. Dost və qardaş Azərbaycanın işğal altında olan torpaqlarının ölkəmizin dəstəyi ilə azad edilməsi Ermənistan başda olmaqla bölgədəki bütün tərəflərə yeni dönəm Əmin qapılarının açılması fürsətidir. Türkiyə olaraq qarşıdakı zamanlarda danışıqları davam etdirməyi düşünürük. İyunun 16-sında Bakıda görüşəcəyik deyə Rəcəb Tayyib Ərdoğan əlavə edib.
Amerika Birleşmiş Ştatları Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi İçəri şəhəri ziyarət edib. Bu barədə Amerika Birleşmiş Ştatlarının Azərbaycandakı səfirliyi məlumat yayıb. Azərbaycanda yalnız bir neçə günlük səfərdə olmasına baxmayaraq, ABŞ-ın Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisinin səlahiyyətlərini icra edən Filip Riker Bakının əzəmətli tarixi abidələrindən biri olan İçəri şəhəri ziyarət etmək şansını əldən verməyib. Öz işgüzar səfərinin sonunda səfir Riker Şirvanşahlar Sarayını və İçəri şəhərin digər tanınmış yerlərini ziyarət edib. Bakının həqiqətən mədəniyyətlərin qovşağı olduğunu qeyd edən səfir Riker növbəti səfəri zamanı Küləklər şəhərini kəşf etməsinə daha çox vaxt sərf edəcəyinə ümid edir deyə səfirlikdən bildirilib. Qeyd edək ki, Filip Riker İçəri şəhərdə təndir çörəyinin tadına da baxıb. Türkiye'nin paytaxtı Ankara'ya yağan qısa müddətli leysan yağışları nəticəsində sel əmələ gəlib. Türkiye kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, yağışlarla qarışıq halda doluda düşüb. Şəhərin bəzi küçələrini su basıb və bunun nəticəsində bəzi avtomobilləri sel aparıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyunun 10-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq, cənub küləyi əsəcək, axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 17-20, gündüz 28-32 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında iyunun 10-da hava əsasən yağmursuz keçəcək. Lakin axşam və gecə bəzi dağlıq və dağətəyi rayonlarda şimşək çaxacağı, lokal qısa müddətli yağış yağacağı gözlənilir. Şərq küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 30-35, dağlarda gecə 9-14, gündüz 19-24 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.